Sinale. Amma o uşaqlar ki yox, onların noe ADHD'si o rəftanın çoxluğundandır. Həm fəaliyyət çoxdur. Bəli, məsələn pərxaşgər adamdırlar. Yəni əsəbi olurlar. Əsəbi olmaqdır. Bunlarda iki halət var. Bir qisməti cinə öz-özlərinə dərman olurlar. Bir qismətin bizə ya ekspert vasitəsi ilə dərman eləməsək qalacaqlar. Müalicə eləməsək, bəli. Yaxşı, təhqiqat bizi göstərdi ki, hər 5 dənə uşaq için ADHD var idi. Yəni o xəstəlik var. Elə böyüyüncə iki söz özünə dərman olar. O 3 dənə açıq alır, 3 dənə qalanı. Biz vaxtində varid olsaq, müdaxilə eləsək, bunların cinə bir elə ikisi də dərman olarlar. O, qalır o biri ki... Qalır o ki, bir də gedir o, deyir ki, ADHD'dir ki, böyüklərdə var. Onun özündə bir xassı dərmanı vardır. Yəni, müalicəsi var. Hamısının müalicəsi vardır. Yəni, qorxmamaq lazımdır. Bəli. Amma bir miqdar zəmanbər məsələdir. Bunu gəl biz, baxıq. Səbr istəyir, hövsələ tələb edir. Onun kənarından indi üçün jenikaldan söhbət açdıq. Soruşurlar ki, aya bu uşaqlar ki, ADHD'lər var, bunların məğzində də bir müşkülü var. Problem var. Məsələn, nervi sistemində, əsəb sistemində də bir müşkülü var ya yox. Xassı bir müşkül ki, məsələn, deyək, bu uşaqlarda var, özü müşəxəs olmadı. Amma gəliblər o uşaqlar ki, ADHD varlardı, onları mütali ediblər, iki dənə mozu müşəxəs olubdu. ADHD uşaqlarında görüşür ki, beyində, korteksidə. Bəli. Bu qismət ki, bizim pişan ya frontal ya anlı qisməti deyirik. Bu anlı, anlımızın ön hissəsi, qisməti. Bəli. Anlımızın qisməti. Ki, mərbutdir insanın fikirləmana, fəaliyyətlərini, rəftərlərini kontrol eləmana. O uşaqlarda bu qismətin fəaliyyəti biraz azdır. Yəni, öz əməllərini, işlərini nəzarət edə bilmir. Bəli, bunların fəaliyyəti azdır. Çün azdır, öz fəaliyyətlərini kontrol və nəzarət azdır. Nəzarət edə bilmirlər. Bir də elə cinə dəstqara əsəbiyyə sistemi əsəbiyyə içində. Bir seri, məsələn, biz necə ərik, məsələn, badam, cirdəkan bir cürgəndə içində bir, məsələn, deyir ki, içidir bu. Bəli. Ya məsələn biz elə Təbriz dili deyirəm biləcə, məsələn bu filan şeyin çərdəyidir. Bəli, bəli. Çərdəy adında bir baləcə-baləcə əsəb sistemində qismətlər var. Onlarda elə bir baləcə quyruğu var. Caudate nucleus deyirlər. Hüceyrə olur bu. Bəli. Məsələn, əsəb hüceyrələri. Əsəb hüceyrələr, bəli bunlar. Onlarda da görüşür ki, cünə onlarda, çün insanın həyəcanlarını kontrol eləməkdə nəxşi vardır. Bunların da cinə fəaliyyəti azdır. Pəs biz bunlara bir zədə istəyirik ki, bir balacə problemlər var. Pəs biz bir şey, məsələn, dərmanlar, davalar istəyirik ki, uşaq bunları yiyəndə bu bahis olsun ki, o balacə çərdəklər və bu anının qisməti bir müddət fəaliyyəti çoxalsın. Çoxalsın. Odur ki, görürük ki, bunlara dava. Dərman qəbul eləmək də kömək eləyir. Bunlara mühərrik dərmanlar verilir. Özlərinin fəaliyyəti çoxdur da. Bəli, bəli. Nəzərə gəlir ki, biz bunlara bizə gəlir ki, bunları otu da yeyinir. Sakitləşdirə, bəli. Amma biz buna bərəks, buna mütazam mühərrik dava veririk. Axı, niyə belə olur? Mühərrik dava buna xatir ki, mühərrik dava gəlir, bu qismətləri təhrik edir. Bunlar fəaliyyət eləyəndə o bahəsə olur ki, rəftar kontrol eləsin. Onun təsiri, demək ki, o nəzarət məsələsini kontrol eləsin. Çoxalmasın səbəb. Kontrol eləyəndə neyini? Uşaq rahat, rəftar azalır. İndi burada məsələ budur ki, bu davalardan biri ritalindir, metilfenidate deyilər. Bəli. Bir də dexadrindir ki, ya dexametafin deyilər. Bu iki dənə dava dərman, bunun lap intixabı dərmanlarında ki, məsrəfi hətmən gərək bir dənə həkim, təbib, ya məsələn psikiatri, ya bəli. Məsələn psixoloq ki, o birisi məsələn vasitəsilə. Bəli, vasitə, hətmən gərək bir cürlə. Çün bunların ayrı əvarizi var, ola bilər. Yəni, daha doğrusu biz deyəndə farsçada rəvanpezeşk. Rəvanpezeşk. Müdaxilə eləməlidir bu məsələyə. Rəvanpezeşk. Lap xüsusiyyətlə rəvanpezeşk olmadı, məsələn, pezeş ya həkim. Həkim. Həkim də kömək eləyə bilər. Ya olmadı, hətta gəl bunları bir daha psixoloq nizarəti ilə məsləf eləsin. Bəli, təcvizin gərək rəvanpezeşk bu işi görə. Mütləq, bəli, psixiatr bunu. İndi burada diyor, xob.
Bu davanı yine atana soruşur, ya müəllimdən soruşur. Bu davanı uşaq yedi, olmaya bunun özünün bir mənfi təsirat olmuş ola. Təhqiqat göstərdi ki, bir balaca mənfi təsirat var, amma kontrol olan bir zatdır. Biz nə etməliyik? Əvvələn, bu dərmanları fəqət gərək o uşaqlara verilə. Ki onlar ekspert əsası ilə, vasitəsi ilə ADHD təşxisləri olur. Yəni müəyyənləşib ki, bunlar... Aha, yəni məsələn, mən bir dənə normal uşaq olam. Diagnoz qoyulub onlara. Bir normal uşaq olar. Bizim təşxisimiz qələt olar, deyək bu ADHD-dir. Bəli. O dərmanına buna versək, o bətərləşər. Amma bizim təşxisimiz düz olsa. Diagnoz düz olsa. Bəli, o davala versək, bu uşaq rahatlar olar. Bir bu məsələdir. Bir ikincisi budur ki, bu davaların yemağı, məsrəf eləmanın zamanıdır. Çünki bu davalar, dərmanlar bizdir ki, vaxtı yiyildi ya məsrəf oldu, o 4-5 saati əvvəldə kontrol edər. Sonra əsərə gedər. Pəs bunun münəzzəm məsrəf olması da çox mühümdür. Hətmən gərək ata-ana ya məsələn məktəbxanalarda müəllimlər, o məsullar diqqət edirlər, o uşaqların ki ADHD-si var, davaların, dərmanların vaxtında yesinlər. Bəli. Və bir miqdar da cəhmi vacib olur ki, əgər çoxlu müddət, uzun müddət bu dərmanlar qəbul olunsa, imkanı var bu uşaqların bir miqdar vəznin azada, çəkilər azada, bir miqdar yuxuların azada, bir miqdar çoxlu məsrəf olsa, şayət bunlara da əfsürdəlik gətirirlər. Bəli, depressiya. Odur ki, bunlara da biz depressiyada cəhb bir miqdar diqqət eləməliyik yox ki. Yəni bütün bunların bu müalicə prosesi ki gedir, hamısı o həkimin, o mütəxəssisin nəzarəti altında olmalıdır. Düzdür. Yəni müəyyən bir zamanlarda həkimə müraciət eləmək, uşağın o vəziyyəti necə deyərlər, görülməlidir. Həkim bunlara hamısına nəzarət eləməlidir. Bəli. Pəs indi genetikalı biz kamilən dedik, o mühit təcrübəsindən işarə elədik bu qəzaya həssas olmaqdan. Bir qisməti qəziyyə də budur ki, ADHD uşaqları məmulən o ailələrdə və məxsusən o analardan dünyaya gəlirlər. Ki bu xarici təhqiqatdır. Ki bunların anaları o boyluluq zamanı, hamiləlik zamanında məzrətsin, alkol məsrəf edirdilər. O çox önəmli nöqtədir. Qabaqlar yadınızda olsa bu zəminədə bir söz açmışdıq. Bu cür əzirlər ki, əgər ana hamiləlik zamanı alkol məsrəf eləsə, bunlarda bir sendrom var, fetal alkolized deyirik. Bəzi cəninlər ya uşaqlar, ana qarnında olan uşaq dünyaya gələndə hətta ondan qabaq özündən bir şey fəaliyyətlər, rəftarlar görsədir, eynən elə bir ki, bu cənin ya bu uşaq alkola mübtəladır.